Hamıya salam, mən Pərviz Səfərova. Lövhədə görürsünüz ki, biz indi söz birləşmələrindən, deməli, ismi birləşmələrə, yəni təyini söz birləşmələrinə toxunacağıq. Birinci növ, ikinci növ və üçüncü növ təyini söz birləşmələrindən. Amma bundan əvvəl əlbəttə ki, bir videoda izah eləmişdim. Birinci növ təyini söz birləşmələri necə tapılırdı, rahat yolu nə idi, onlar arasında hansı əlaqə olurdu. Ən əsası, ümumiyyətlə, söz birləşmələri nələr idi? Biz söz birləşmələrini necə tapırdıq? Sadə və mürəkkəb söz birləşmələri necə idi? Bunların hamısını, əlbəttə ki, digər videomuzda izah etmişəm. Artıq bu videomuzda ikinci və üçüncü növ təyini söz birləşmələrinin üzərindən gedəcəyik. Əvvəla birinci növdən bağlı tez qısa bir məlumat verim. Onu lövhədə yazmışam, yəni çox vaxtınızı almayacaq. Birinci növ təyini söz birləşmələrində tərəfləri bir-birinə bağlayan xüsusi bir şəkilçi yoxdur. Yəni, sırf onlara aid xüsusi bir şəkilçi yoxdur. Birinci növ təyini söz birləşmələrində asılı tərəfə necə, nə cür, hansı, neçə, nə qədər, neçəncə və s. bu tipli suallar veririk. Digər bir məsələ, birinci növ təyini söz birləşmələri cümlədə rahatlıqdan parçalanır. Yəni, birinci tərəfimizi cümlədə təyin götürür, ikinci tərəfimiz mübtədə, tamamlıq, ismi, xəbər və s. ola bilir. Bunlar arasında yanaşma əlaqəsi olur. Yanaşma əlaqəsində bildiyimiz kimi ox asılıdan əsası doğrulur və birinci növ təyini söz birləşməsində asılı tərəf birinci, əsas tərəf isə sonuncu tərəfdir. Ona görə də ox hər zaman birdən sona doğru gələcək. Eyni zamanda birinci növ təyini söz birləşmələrindən elə növlər, elə sözlər var ki, birləşmələr var ki, cümlədə qətiyyən parçalanmır. Məsələn, hər tərəf, hər yan, yeni il, orta əsrlər, yeni əsrlər və s. bunları göstərə bilərik. Bu belə, indi gəldik ikinci növ və üçüncü növə. İkinci növ təyini söz birləşməsinin düsturu budur. Bir tez, bir üstü, iki mənsubiyyət. Yəni, birinci tərəfdə heç bir şəkilçi yoxdur. Şəkilçi deyəndə, yəni yəyi halı şəkilçisindən söhbət gedir. Yəyi halı şəkilçisi yoxdur, amma ikinci tərəfdə isə mənsubiyyət olur. Amma üçüncü növ təyini söz birləşməsində birinci tərəfdə yəni halın şəkilçisi özünü göstərməlidir. İkinci tərəfdə yenə mənsubiyyət. Bəs bunların bir-birindən fərqi tam olaraq nədə oldu? Deməli, ikinci növ təyini söz birləşməsinin birinci tərəfi qeyri-müəyyən yəni halında olmalıdır, yəni şəkilçisiz yəni halda olmalıdır. İkinci tərəfimiz isə sadəcə üçüncü şəxsin mənsubiyyətini qəbul edə bilər. Məsələn, deyirəm, məktəb həyəti. Sinif otağı. Sinif otağı. Gördüyünüz kimi məktəb sözü qeyri-müəyyən yəni halındadır. Həyəti isə üçüncü şəxsin mənsubiyyətini qəbul edir. Deməli, ikinci növdə bu mənsubiyyət yalnız üçüncü şəxsə aiddir. Üçüncü şəxsin mənsubiyyətini qəbul edə bilər. Yəni, özünüzə nə qədər söz qoyursunuz qoyun, yenə də görəcəksiniz ki, üçüncü şəxs olacaq. Bunu hər bir sadə belə bir necə yaxın saxlamaq olar. Məsələn, birinci şəxsin mənsubiyyətini tapmaq üçün neyinirdik? Sözlərin əvvəlində mənim və ya bizim qoyurduq. İkinci şəxsin mənsubiyyətini tapmaq üçün neyinirdik? Sözlərin əvvəlində sənin və ya sizin qoyurduq. Amma ikinci növ təyin söz birləşməsində bu mümkün deyil. Heç vaxt ikinci növ təyin söz birləşməsinin asılı tərəfi mənim, sənin, bizim, sizin ola bilməz. Mümkün deyil. Nəyə görə mümkün deyil? Çünki əvəzliklər ümumiyyətlə qeyri-müəyyən hallarda ola bilmir şəxs əvəzlikləri. Əgər şəxs əvəzlikləri qeyri-müəyyən hallarda ola bilmirsə, deməli, bizim birinci tərəfimiz qeyri-müəyyən yəni halda ola bilməz axı. Çünki ikinci növ tərəfi söz birləşməsinin əsas xüsusiyyəti nədir? Birinci tərəf qeyri-müəyyən yəni halında olsun. Əgər elədirsə, mən, sən, o, biz, siz, onlar, bunlar heç vaxt qeyri-müəyyən hallarda ola bilməz. Nə qeyri-müəyyən yəni halda, qeyri-müəyyən təsirli hal. Avtomatik olaraq bu qənaətə gəlirik ki, ikinci növ tərəfi söz birləşməsinin əsas tərəfi heç vaxt birinci və ikinci şəxsdə işlənə bilməz. Ümumiyyətlə, şəxs əvəzliklərinin işlənə bilməz, belə deyim. Tək bir iki yox, üçüncü şəxsdə işlənə bilməz. Çünki o sözü də qeyri-müəyyən halda işlənə bilmir. Yəni, gəldiyimiz nəticə budur. Çünki burada testlərdə qarşılaşa biləcəksiniz. Soruşulur adətən ki, ismi birləşmələrinin, təyini söz birləşmələrinin əsas tərəfi nəyə ifadə oluna bilməz? Deyəcəksiniz ki, şəxs əvəzliklərindən ifadə oluna bilmir. Çünki şəxs əvəzlikləri mənsubiyyət, üzr istəyirəm, qeyri-müəyyən hallarda işlənə bilmədiyi üçün o da ikinci növdə işlənə bilməyəcək. Çünki ikinci növün birinci tərəfi qeyri-müəyyən halda olmalıdır. Və hamı qoyduq qurağa, əgər biz birinci tərəfi məndə, səndə işlədə bilmirsə, yəni mənim sənin sözlərini qoya bilmirsə, deməli, heç vaxt bizim ikinci tərəfimiz,
etmemiz. Mənsubiyyət qəbulu zaman birinci şəxsin və ya ikinci şəxsin mənsubiyyətini qəbul edə bilməz. Yalnız üçüncü şəxsin mənsubiyyətini qəbul edəcək. Məktəb həyəti, gördüyünüz kimi, sinif otağı. Bunlar hansı qeyri-müəyyən yerlik halındadır, bunlar isə üçüncü şəxsin mənsubiyyətini qəbul edibdir. Amma biz də üçüncü növə baxırıq. Üçüncü növün birinci tərəfi yerlik halın şəkilçisini qəbul etdiyi üçün ikinci tərəfimizlə ona uyğun bütün mənsubiyyətlərdə işlənə bilər. Yəni, bütün şəxslərin mənsubiyyətini qəbul edə bilər. Məsələn, mənim otağım, sənin kitabın, onun dostu. Gördüyünüz kimi, bütün şəxslərin mənsubiyyətini qəbul edə bildi. Yəni, özü müqayisəli şəkildə verir ki, sizin gözünüzə daha aydın formada canlansın. Bu, ikinci və üçüncü növ arasında ilk fərqimiz. Gəlin digər bir fərqimizə. Yadınızda saxlayın ki, ikinci növ təyin söz birləşməsinin arasına heç vaxt söz daxil edə bilmirik. Məktəb geniş həyəti deyə bilmərik. Sinif təmiz otağı deyə bilmərik. Yəni, arasına qətiyyən söz daxil olmur. Həm də bunun isim dərsində izahda vermişdim. Demişdim ki, qeyri-müəyyən yerlik halından sonra mənsubiyyət birbaşa onun yanında gəlməli. Kənarda axtara bilmərik, birbaşa yanında. Amma üçüncü növ təyin söz birləşməsində, yəni birinci tərəfi müəyyən yerlik halında olan sözlərdə isə mənsubiyyət şəkilçili söz yanında da gələ bilər. Baxın, burada yanında gələ, aralı da gələ bilər. Məsələn, mənim geniş otağım. Gördüyünüz kimi arasına söz daxil etdim. Burada mənim yerlik halı, otağım isə bunun mənsubiyyətidir. Yəni, gördüyünüz kimi yerlik halı söz burada gəlib de, otağım sözü isə ən axırda gəlib, ortaya söz daxil edə bildik. Burada da belə bir qənaətə gəlir ki, ikinci növ təyin söz birləşmələrində tərəflər arasına heç bir söz daxil edə bilmirik, amma üçüncü növ təyin söz birləşməsində tərəflərin arasına istədiyimiz qədər söz daxil edə bilərik. Gəldik digər bir fərqə. İkinci növ təyin söz birləşməsinin tərəflərini eyni anda cəmləndirə bilmərik. Yəni, həm asılı tərəf, həm əsas tərəfi birdən cəmləndirə bilmərik. Məsələn, siniflər otaqları deyə bilmərik, mümkün deyil. Siniflər otaqları görsün necə yersiz səslənir. Biz bunu yalnız bir tərəfinə cəmləndirə bilərik. Məsələn, sinif otaqları. Sinif otaqları. Gördüyünüz kimi tərəflərindən yalnız birini cəmləndirdik. Amma gəlin indi bura baxaq, bu hissəni silim yuxarıya tərəflər yazılır. Məsələn, burada baxın, üçüncü növ təyin söz birləşməsinin tərəflərini eyni anda cəmləndirə bilirik. Onların dostları. Onların dostları. Gördüyünüz kimi tərəfləri eyni anda cəmləndir. Həm asılı tərəfimiz, həm də əsas tərəfimiz cəm şəkilçisi qəbul edə bilir. Bu da onların digər bir fərqi. İstisnamız var. İkinci növ təyin söz birləşməsində məsələn atalar sözləri, həmkarlar ittifaqları, qocalar evləri və s. bu tiplərdə çox azdır. Yəni bunlarda tərəflər eyni anda cəmlənibdir. Çünki bunlar hazır qəlibləşmiş ifadələrdir və həmişə də iki tərəfin ikisi də cəm formasında işlənibdir. Dilimizdə də elə qalıbdır. Yəni onların tərəfləri eyni anda cəmlənə bilir. Amma normalda soruşulsa deyəcəksiniz ki, ikinci növ təyin söz birləşməsinin tərəfləri eyni anda cəmlənə bilmir. Bu onu üçüncü növdən fərqləndirir. Digər bir məsələyə baxırıq. İndi buranı siliyəm. Siləmə ehtiyac yoxdur. Bunların ortaq xüsusiyyətlərinə baxacağıq. Deməli, ortaq. İkinci növ təyin söz birləşməsində, üçüncü növ təyin söz birləşməsində cümlədə parçalanmır. Cümlədə biz ümumiyyətlə yerlik halına mənsubiyyəti parçalamırıq. Hər zaman bir cümlə özünü götürürük. Yəni, burada tərəflərinə ayrı aralıqda suallar vermirsiniz. Onun dostu, kimin onu, onun nəyi dostu, belə bir sual vermirsiniz. Yoxdur belə bir sual. Siz sadəcə tərəflərinə bir yerdə baxıb bir sual verəcəksiniz. Bu baxımdan da onlar cümlədə bir cümlə üzv olacaqlar. Yəni, ortaq cəhət nədir? Cümlədə parçalanmır. Amma istisnamız da var. Nədir bu istisnamız? Üçüncü növ təyin söz birləşməsində bizim, sizin sözləri ilə yaranan söz birləşməmizdə tərəflər parçalana bilir. Məsələn, bizim sinif, sizin sinif, sizin otaq.
Hansı otak? Sizin otak. Hansı sınıf? Bizim sınıf. Burada artık bizim sizin sözüne ayrılıkta sual verebildiğimiz için cümlede bizim sizin sözlerini təyin götürəcəyik. Əsas tərəfimiz isə uyğun olaraq hər hansı bir tamamlıq və ya mübtədə və ya xəbər götürə bilərik. Demək istədiyimiz odur ki, istisnamız var. Yəni, normalda cümlədə bunlar parçalanmır. İkinci növdə, üçüncü növdə bir yerdə cümlə üzü götürülür. Amma üçüncü növ təyini söz birləşməsində bizim və sizin sözləri ilə yaranan birləşmələr cümlədə parçalanır və bizim sizin sözləri cümlədə təyin vəzifəsində olur. Gəldiyi və digər bir oxşar cəhətə bunların arasında idarə və uzlaşma əlaqəsi var. Uzlaşma əlaqəsi. İndi bir məsələyə diqqət yetiririk. Baxın, birinci növ təyin söz birləşməsində qeyd eləmişəm ki, bunların arasında yanaşma əlaqəsi olur. Yanaşma əlaqəsində isə asılı tərəf hər zaman birinci gəlir, asılı. Əsas tərəf isə ikinci gəlir. Hər zamanda ox asılıdan əsasa doğru olur. Amma ikinci və üçüncü növün arasında idarə və uzlaşma var deyə, burada biraz oxlarda qarşılıq yarana bilər. Bu qarşılıq nədir? Əvvəla gəlin burada xüsusi bir qeyd eləyib, qeyd. Çox adam burada qarışdırır. Yadınızda saxlayın. İdarə və yanaşma əlaqəsində ox hər zaman belə gələcək. Yəni, aslıdan aslı əsas. Burada idarə və yanaşma əlaqəsində birinci tərəf aslı olur, ikinci tərəf əsas olur. Bu qaydadır. Bir daha deyirəm. İdarə və yanaşma əlaqəsində bizdə birinci tərəf asılı tərəfdir, ikinci tərəf isə əsas tərəfdir. Ox isə hər zaman asılıdan əsasa doğru olur. Deməli, ikinci və üçüncü növ arasında idarə əlaqəsi varsa, hər hansı bir söz birləşməsi götürür. Nəyə? Buradakı sinif otağı. Sonra deyəcəklər, müəllimin əlinə sildi. Sevgilə silmir. Amma əlim düzdür, pis günə düşür. Yəni, mən istəmirəm də əllərim pis günə düşsün. Amma o anda adamın adına gəlmədi, sevgilə tezsizim. Deyəcəm, bir damcı yerdə yox, əlimlə silim tez gəlsin. Aha, baxırıq, idarə əlaqəsini tapmaq üçün deyək ki, sinif otağı. Sinif otağı ikinci növ təyini söz birləşməsidir. Bunun arasında dedik ki, ikinci növdə də, üçüncü növdə də tərəflər arasında idarə əlaqəsi də var, uzlaşma əlaqəsi də var. Və burada da qeyd eləmişəm ki, idarə əlaqəsində bir də yanaşma. Yanaşmanı da qoyduq qurana, qarışdırmayaq beynimizi. Sözüm idarə dəlidir. İdarə əlaqəsində birinci tərəf əsas tərəf olur. Üzr istəyirəm. Birinci tərəf asılı tərəf olur. İkinci tərəf isə əsas tərəf olur. Aha, ox da hər zaman asılıdan əsasa doğru olur. Yəni, burada sinif otağı. Ox belə olduğu üçün bu idarə əlaqəsidir. Bunu belə götürdük. Amma indi burada kiçik yenə bir qeyd edəyim. Buna uzlaşma əlaqəsi aiddir. Uzlaşma əlaqəsində birinci tərəfimiz hər zaman əsas tərəf olur, ikinci tərəfimiz asılı. Deməli, ox nə olacaq? Bir, deyək ki, iki qoyuruq. Axı, ikinci tərəfimiz də asılı və biz də bilirik ki, ox hər zaman asılıdan əsasa doğru gəlir. Yəni, oxumuz bu istiqamətdə olacaq. Baxın, indi istiqamətlərə. Deməli, yanaşma əlaqəsində və idarə əlaqəsində asılı tərəf birincidir, əsas tərəf ikincidir. Ona görə də ox bu istiqamətdə gəldi. Amma uzlaşma əlaqəsində əsas tərəf bir, asılı tərəf ikincidir. Ox ikidən birə doğru gəldi. İndi bunu necə eləyəcək burada? Gəlin, səliqəli formada yazaq. İndi burada yazıram sinif otağı. Yəni, fərqi yoxdur, ikinci növ, üçüncü növ. Yəni, ikisində də eyni olacaq. Sinif otağı yazdıq. Bunun arasında dedik, həm idarə, həm də uzlaşma əlaqəsi var. İndi gəlin, oxları götürək. Baxın, sinif sözü idarə əlaqəsində, yəni idarə əlaqəsində qeyd elədik, birinci tərəf asılı tərəfdir. İkinci tərəf əsasdır. Ox asılıdan əsasa doğru gəlir. Yəni, bu formada. Ox bu formada asılıdan əsasa doğru gəlirsə, deməli, bunun arasında idarə əlaqəsi var, idarə.
Uzlaşma layihəsində isə birinci tərəfimiz əsaslı, ikinci tərəfimiz asılı. Ox da hər zaman asılıdan əsasa doğru gəldiyi üçün belə olacaq. Oxun bu istiqamətini harada görsəz, bilin ki, orada uzlaşma əlaqəsi var. Deməli, sinif otağı ifadəsində gəlir ikinci növdə və ya üçüncü növdə heç bir fərq yoxdur. Bunların arasında həm idarə uzlaşma əlaqəsi olur. Ox bu istiqamətdə gəlsə, bilin ki, orada idarə göstərilibdir. Ox bu istiqamətdə gəlsə, bilin ki, burada uzlaşma əlaqəsi göstərilibdir. Düzdür, heç uzlaşma əlaqəsi ikinci və üçüncü növdə olmamış ya, müddətdə xəbər arasında da olur. Orada da ox bu istiqamətdə olur. İndi inşallah onu da növbəti dərslərdə öyrənəcəyik. Bu belə, ümid edirəm ki, aydın oldu ikinci, üçüncü növ oxşar və fərqli cəhətləri. Sadəcə bir dənə də qayda var, onu tezləyəcəm və yekunlaşdıracağıq dərsimizi. Çox adam bu testlərdə səhv edir. Bu hansıdır? Biz dedik ki, ismi birləşmələrin əsas tərəfi adlarla ifadə olunur. Yəni, feildən başqa digər nitqələri ilə. Amma feili birləşmələrin əsas tərəfi isə məsdər, feili, sifət, feili bağlama ilə ifadə olunur. Yadınızda saxlayın. Əgər hər hansısa bir birləşmədə əsas tərəfimiz, deyək ki, məsdər və ya feili sifətdən ifadə olunsa, və bunlar da mənsubiyyət şəkilçisi qəbul etsə, bu zaman o üçüncü növ fəngi söz birləşməsi adlanacaq. Yəni, indi daha aydın formada izah edeyim. Deyirəm ki, sinifdə həyətdə oynayan, həyətdə oynamaq. Fikir verin, burada həyətdə oynayan deyəndə an-ən var burada. Yəni, feili sifəti çəkilisi, burada da maqmək var. Yəni, məsləri çəkilisi. Bəs burada mənsubiyyət var? Yox. Mənsubiyyət olmadığı üçün bu feili birləşmə sayılacaq, bu da feili birləşmə. Yəni, feili sifət tərkibi, feili bağlama tərkibi. Yəni, bunlar feili birləşmə sayılacaq. Çünki burada heç bir mənsubiyyət çəkilisi yoxdur. Amma desəm ki, tutalım, sinfin oxuyanı, oxuyanı, sinfin oxuyanı və ya deyirəm ki, səni oynamalı. Fikir verin, burada da an-ən var da, yəni feili sifətli çəkilisi, burada da maqmək var, məsələrin çəkilisi, amma bu iki dənə nümunəni bir-birindən müqayisə edək. Həyətdə oynayan deyəndə burada heç bir mənsubiyyət yoxdur, burada da mənsubiyyət yoxdur. Amma sinfin oxuyanı deyəndə, fikir verin, burada ı var, mənsubiyyət, sinfə aiddir, sinfə mənsubdur. Burada mənsubiyyət var. Bu, yəli halındadır, bu isə mənsubiyyətdir. Eyni ilə sənin oynamağın, burada in var, yəli hal, burada isə sənin oynamağın mənsubiyyət var, gördüyünüz kimi. Yəni, bunlar feili sifət və ya məsələr olsa belə, yenə də mənsubiyyət və yəli hal münasibətinə görə biz bunları artıq feili birləşmə yox, üçüncü növ təyini söz birləşməsi kimi götürəcəyik. Bu qaydadır, amma feili bağlamaya bu aid deyil, feili bağlama qətiyyən bunlardan ayrılır. Yəni, feili bağlamanın ümumiyyətlə bir öz ayrı dünyası var. Yəni, cümlədə başqa cümlə üzvü olmur, sadəcə cümlədə zəfri olur, sadəcə hərəkətə bağlı olur, heç vaxt ismi birləşməyə çevrilə bilmir və s. İndi gəlin bir məsələyə, ən əsası və böyük hərflərlə yazıram ki, bunu qarışdırmayın. Nədir? Biz bilirik ki, feili sifətin şəkilçiləri içərisində d üstəgəl mənsubiyyət şəkilçisi var. D üstəgəl mənsubiyyət şəkilçisi var. Feili sifətin şəkilçiləri içərisində yer alın. Fikir verin, şəkilçinin özündədir mənsubiyyət şəkilçisi. Baxın, indi bunu aydın formada yazacağım burada. Feili sifətin deyək ki, bu an şəkilçisidir. Düzdür, an şəkilçisi. Və ya məsələrin deyək ki, maq şəkilçisidir. Maq. Bu şəkilçilərdən sonra, şəkilçinin özündən sonra mənsubiyyət gələndə biz bunu gətirib üçüncü növ təyini söz birləşməsi elədik. Baxın, an, şəkilçidən sonra
sonra ıl geldi mensubiyet. Ma şekilciden sonra ıl geldi mensubiyet. Şekilcinin özünden sonra mensubiyet getiren de onu üçüncüne belirleyik. Ama dır üstte gelen mensubiyet özü bir tövlükte fiili sifatı şekilcisi de. Ve biz bu şekilciden sonra tezeden mensubiyet artırabilmir ya da tezeden mensubiyet artırabilmediğimiz için bu artık üçüncüne fiili söz birleşmesi adlanmayacak. Bu ile her zaman fiili birleşme adlanacak. Mesela senin okuduğun, fikir verin burada, senin okuduğun deyəndə artıq dıq üstə gəl mənsubiyyət, dıq budur, bu da onun mənsubiyyətidir. Bu özü bütövlükdə bir dənə feili sifətin şəkildisidir. Və bu feili sifət şəkildisindən sonra təzədən mənsubiyyət artıra bilmir, bu çox absurd təsinir. Artıra bilmədiyimiz üçün bunu artıq ismi birləşmə qətiyyən deməyəcəksiniz. Elə fiili birləşmədə qalacaq. Bir daha deyirəm, dıq üstə gəl mənsubiyyət görsəl sən hansıda birləşmədə onu qətiyyən feil ismi birləşmə adlandırmayın. Feili birləşmə adlandırmayın. Yəni testlərdə də adətən düşüb deyir ki, hansı variantda ismi birləşmə işlənməmişdir. Siz o dəqiqə dıq üstə gəl mənsubiyyət varsa onu götürün. Belə əziz yoldaşlar, ümid edirəm ki, bu dərs də sizin üçün faydalı oldu. Bu dərsə və digər dərslərimizə baxmaq istəyirsinizsə, faydalanmaq istəyirsinizsə, Müəllim Ol kanalına abunə olun və bildirişlər də açın ki, yəni biz video paylaşan kimi sizə bildiriş gəlsin. Eyni zamanda ödənişli, ödənişsiz qruplarımızla bağlı da məlumat əldə etmək istəyirsinizsə, 070 611 33 03 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Və son olaraq qeyd edeyim ki, artıq yeni qruplarımız da açılıb və yeni qruplarımız İqtisadi müəllimləri üçün, Azərbaycan dil və ədəbiyyat müəllimləri üçün olacaq və o qruplarda da dərsləri mən Fərqin Səfərova tədris edirəm. Əgər qoşulmaq istəsəniz, sizə müraciət edə bilərsiniz. Sağ olun!